bak, ezelden haktı. Hakkı güçsüz bilip gülmek günahtı. Gelecek cezanı çekmeyin vakti. Hesabı ahırda kesen millete. Vətən müharibəsində İlmiş təhsil işçisi şəhid olmuşdur. Düşmənə layiqli dərs keçən şəhid müəllimlərinə həsr etdiyim şəhid müəllim şeirini sizlərə təqdim edirəm. Düşmənə layiqli dərsi sən keçdin, acı qanqal kimi başını biçdin. Şəhadətin ləziz şərbətin içdin, öldün söyləməyə gəlmir ki dilim. Ey şəhid müəllim, şəhid müəllim. Əzib düşmənlərin ilan başını, qaytardın vətənin hər qarşını, gözəl Qarabağın qayıdışının istərdim sevincin səninlə bölüm. Ey şəhid müəllim, şəhid müəllim. Bu millət uğrunda sən verərək can, özünü vətənə eylədin qurban, çəkildi yurdumun başından duman, sayəndə dirçəldi xarı bülbülüm. Ey şəhid müəllim, şəhid müəllim. Allahdan cəmi şəhidlərimizə, eləcə də şəhid müəllimlərimizə rəhmət diləyirəm.